Bismillahirrahmanirrahim. Elhamdülillah və salatu və salamu alə Rasulillah nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin. Əmmə bə'd. Dəyərli qardaşlar, bilirsiniz ki, bir neçə müddət öncə mənə və bir neçə qardaşa iftira atılmışdı, böhtan atılmışdı. Yalan məlumatlarla bizi təkfirçilikdə, xavaricilikdə, yəni şər böhtan dolu yazılarla bəzi saytlarda məqalələr dərc etdirmişlər. Və əlhamdülillah, biz də qərar aldıq ki, bu barədə öz haqqımızı bərpa etmək üçün və insanlar arasında fitnə fəsadın yayılmasının qarşısını almaq üçün biz məhkəməyə müraciət edək və bu böhtan atan insanları məhkəməyə verək ki, qoy onlar heç olmasa Allahdan qorxmurlarsa, məhkəmədən qorxub bu işlərdən çəkinsinlər. Əlhamdülillah, Allah subhanətə müvəffəq etdi və elə də olmalı idi. Çünki burada haqq göz qabağındadır, əlhamdülillah. Və bizim dəvətimiz, neçə illər nəyə dəvət etdiyimiz, insanları nəyə çağırdığımız göz qabağındadır. Və Allah subhanətə da şahid olub ki, biz heç vaxt insanları təkrirçiliyə, xəbariciliyə və ya nə bilim, işi də və s. Haqqdan azmış, alimlərin yolundan, möminlərin yolundan uzaqlaşmış insanların yoluna çağırılmamışıq heç vaxt. Və əlhamdülillah, necə, nə danışmışıqsa həmsi göz qabağındadır. Biz gündüzlər danışıb, gecələr yatan insanlarıq. Bəzi bidət əhli kimi gündüzlər yatıb, gecələr işləmirik. Ona görə hər şey göz qabağındadır, əlhamdülillah. Və məhkəmənin qərarı da buna bir daha o insanlara sübut etdi ki, burada siz qərəzli mövqədən çıxış edib insanlara böhtan iftira yaxmayın. Və əgər böhtən iftira yaxılırsa, bunun yenə də davamı, yenə də o insanların ağzının bu yoldan yumulmasıdır. Çünki bizim əlimizdən ancaq bu gəlir və biz bunu bacarırıq. Və təbii ki, dua eləyir Allah subhanət onları hidayət versin, onları qəlblərini haqqı artsın, qəlblərində olan mərəzi, kini, o xəstəkləri çıxartsın. Biz bunu istəyirik, əlhamdülillah. Allahdan dua eləyir ki, onlar da bizim müsəlman qardaşlarımızdır. Sadəcə həddlərini aşıblar müəyyən məsələlərdə. Öz cızıqlarından çıxıblar, məsələnin hədəqəsindən çıxarıblar. Onu yəni, dua eləyir ki, Allah subhanahu taala onları haqqa qaytarsın. Amma o ki, qaldı bizim mövqeyimizə, biz əlhamdülillah, biz qardaşlara tövsiyə edirik ki, qardaşlar öz qardaşlıq mövqelərini qorusunlar və nəsihət eləyən, tövsiyə edən qardaşlar olsunlar. Yəni, qarşı tərəfə o böhtan yaxmaq istəyənlər və böhtan yaxan insanların fikrini dəstəkləyən insanlara tövsiyə eləsinlər, nəsihət eləsinlər və hər zaman çəkişmədən, mübahisədən, belə deyək də, problemli məsələlər düşməkdən həmişə uzaq olsunlar. Çünki Allah subhanahu wa ta'ala xeyri və bərəkəti, ülfətin, məhəbbətin, gözəl rəftarın üzərində qurub və dinimiz də bunun üzərində gəlmişdir. Allah subhanahu wa ta'ala peyğəmbər göndərib, o peyğəmbər aləmlərə rəhmət olaraq göndərilib. Rəhmət heç vaxt insanları qınamaq, insanları böhtan atmaq, şər yaxmaq, insanların qəlbinə sıxıntı gətirmək, bu heç vaxt rəhmət ola bilməz. Bu əzabdır. Yəni, bu elə bu göstərir ki, bu peyğəmbər s.ə.v-in dini deyil, peyğəmbər s.ə.v-in qoyduğu yol deyil. Buna görə hər bir qardaşa tövsiyə odur ki, peyğəmbər s.ə.v-in əxlaqı ilə davransınlar. O əxlaqdan kənara çıxmasınlar. Hətta sənə zülm etmiş insana qarşı belə sən öz həddini aşmayasan. Çünki sən həddini aşanda sən də onun düşdüyü o səviyyəyə düşürsən və eyni günahı daşıyırsan. Ona görə də dəyərli qardaşlar, əsas tövsiyə, önəmli olan tövsiyə də budur ki, siz də bildiyinizə, yaxınınıza tövsiyə edin, nəsihət edin, xoş sözlərlə, gözəl rəftarlə, gözəl əxlaqla ki, bu cür fitnəli, fəsadlı məsələlərdən uzaq olsunlar. Allah subhanahu wa ta'ala deyir ki, Allah subhanahu wa ta'ala bizi həmişə haqq üzərində, sələfi salihin yolunda, sələfin mənhəcində sabit etsin və bizi sələfin mənhəci deyib həddi aşmaqdan qorusun. Allah subhanahu wa ta'ala bizi müsəlman qardaşlığını qoruyan, həqiqətən İslam qardaşlığını yaşayan qardaşlardan etsin Allah subhanahu wa ta'ala. Elhamdülillahi Rabbil Aləmin və salatu və səlamu alə nəbiyyinə Muhammedin və alə alihi və sahbihi əcməyin. Əziz qardaşlar, bildiyiniz kimi biz bir neçə ay bundan öncə Allah-u Teala'nın müvəffəqiyyəti sayəsində
ölkəmizə və bu ölkədə yaşayan müsəlmanlara, bütün müsəlmanlara fayda verəcək bir seminar keçirdik. Və seminar da Allah həmd olsun çox uğurla qarşılandı və burada İslam dininin həqiqətləri, gerçəkləri qeyd olundu və İslam dininin sərtlikdən, aqressiyadan uzaq olmağı vurğulandı, qeyd olundu və bildirildi ki, İslam dini sərtlikdən uzaqdır, qəddarlıqdan uzaqdır, əksinə rəhmət dinidir və bu dinin göndəricisi Peyğəmbərimiz sallallahu əleyhi və səlləm rəhməti yer üzündə bərqərar etmək üçün göndərilmişdi. Buna baxmayaraq, bəzi qərəzli insanlar bunu başqa cür qələmə verməyə çalışdılar, ləkələməyə, iftira atmağa çalışdılar və biz də öz növbəmizdə ən birincisi bunu Allaha buraxdıq. Çünki Allah Taala qiyamət günü hər kəsi hesaba çəkəcəkdir. Çünki Yüce Allah Taala Qurani Kərimdə buyurur ki, o gün nə oğul uşaq, nə var dövlət heç bir fayda verməyəcək, illa ki səlim qəlblə gələnlərdən başqa. Həmçinin Allah Subhanahu Taala Qurani Kərimdə buyurur ki, qiyamət günü doğru danışanlar doğruluqları barədə soruşulacaqlar. Əziz qardaşlar, əgər doğru danışanlar doğru sözləri barədə, doğru əməlləri barədə qiyamət günü soruşulacaqsa, bəs yalançılar, iftiraçılar necə? Onun dolayı buraxdıq Allaha və həm də ki, əziz qardaşlar, biz haqqımızı tələb eləmək üçün, bərqərar eləmək üçün bunu hüquqi yolla da həll eləməyə çalışdıq ki, qoy dövlətimiz özü bu işlə məşğul olsun, hüquq çərçivəsində, qanun çərçivəsində, ona görə məhkəməyə qaldırdıq işi. Və Allaha həmd olsun ki, iş ədalətlə öz yerini tapdı və o xəbər portları ki, bunu yaymışdılar və bəzi insanlar qərəzli olaraq o xəbər portlarından istifadə edib qardaşlarımızı iftira yaxmaqda yer aldılar və biz də Allaha həmd olsun ki, uğurlu bir cavab aldıq, uğurlu bir nəticə əldə etdik ki və onların bu etdikləri şey təksib olundu. Əksinə, o seminarın iştirakçıları doğru fəaliyyət göstərən bir insanlar kimi üzə çıxdı. Və biz yenə də Allah-u Teala həmd sənalar edirik, həmçinin ədalətli qərar çıxartdığına görə məhkəməyə təşəkkür bildiririk və o insanlara da üst tutub deyirik ki, iftiralardan, qərəzdən, yalandan, böhtandan əl çəksinlər. Çünki qiyamət günü hər kəs Allahın qarşısında dayanıb hesab verəcəkdir, doğrusunu Allah bilir.